Milli Mətbuat Günü ilə əlaqədar olaraq Azərbaycanın ən qocaman universitetlərindən olan Bakı Dövlət Universitetindəyik. Bu sujetdən biləcəksiniz ki, gələcəyin jurnalistləri iş həyatına necə hazırlanır. Maksimum dərəcədə, bax, belə pavilyonumuzdan da gördüyünüz kimi, maksimum dərəcədə çalışırıq ki, elə fənlər də var ki, praktik fənlərdir. Həmin fənlərin belə tədrisi istehsalla şəraitində keçsin. Yəni, bugün, məsələn, bizim tələbələrimiz artıq aşağı kurslardan başlayaraq, ikinci kurslardan, üçüncü kurslardan başlayaraq o vərdişlərə yələnə bilirlər. Məsələn, montaj proqramlarında rahat işləyə bilirlər. Çəkilişləri özləri sərbəst şəkildə həyatı keçirə bilirlər, müxtəlif sujetlər hazırlayırlar. Hətta sənədli film hazırlayan tələbələrimiz var. Bax, bunu xüsusi vurğulamaq istəyirəm. Tələbələrimiz 3 dildə xəbərlər bloku hazırlayır, Azərbaycan, Rus və İngilis dillərində. Və bizim bu prosesdə iştirakımız sadəcə olaraq onlara istiqamət vermək olur. Yəni, çəkilişdən tutmuş təqdimata qədər, montaja qədər. Yəni, hamısını tələbələrimiz həyata keçirir. Yəni, bu, televiziya və radio sahəsi. Və bir də var onlayn media sahəsi ilə bağlı. Maksimum dərəcədə yeni belə deyə də, formatlarla tanış etmək üçün tələbələrimizi deməli, zaman-zaman davamlı şəkildə müxtəlif təlimlər keçirdik. Bu studiya gələcək jurnalistlərin həyatında çox böyük rol oynayır. Son 3 il ərzində 20-dən yuxarı kasting keçirilib və bu kastinglərdə nəticəsiz qalmayıb, belə ki, hazırda fakültədə 65%-dən yuxarı tələbə ölkənin müxtəlif qurumlarında jurnalist kimi fəaliyyət göstərir. Ümumiyyətlə, jurnalistika ixtisası elə bir spesifik ixtisasdır ki, burada mütləq şəkildə nəzəriyyə ilə praktika vəhdət halında olmalıdır. Yalnız auditoriya ilə kifayətlənmək, yalnız mühazirələrlə kifayətlənmək olmaz. Çünki müasir jurnalistikanın tələbləri, yəni bunu bizdən istəyir, müasir jurnalistikanın çağırışlarına cavab verəcək kadr hazırlamaq üçün biz istər-istəməz müəyyən praktik vərdişlərin aşılanmasına da diqqət etməliyik, peşə vərdişlərinə yələndirməliyik öz getirmələrimizi, öz tələbələrimizi. Bu mənada, son illərdə biz maksimum dərəcədə auditoriyadan kənar olaraq eyni zamanda praktik təlimlərə, treninglərə, müxtəlif seminarlara üstünlük verməyə başladıq. Bakı Dövlət Universitetində təhsil alan jurnalistlərin laboratoriyası kimi istifadəyə verilən bu studiyada bütün lazım avadanlıqlar var və tələbələr bura ilk daxil olan zaman onlara əlbəttə ki, texniki vasitələrdən istifadə qaydaları öyrədilir. Daha sonra isə müntəzəm olaraq onlar çalışmağa başlayırlar. Elə bu studiya barəsində studiyanın rəhbəri bizə məlumat verəcək. Bugün münasibətlə sizi də təbrik edirik və istəyərdim soruşum ki, içəri girərkən tələbələrin, ələxsusda birinci dəfə burayla tanış olan tələbələrin reaksiyası necə olur? Təşəkkür edirəm, mən də sizə təbrik edirəm Mətbuat günündən bağlı. Ümumiyyətlə, jurnalistika fakültəsinin tələbələri ilk dəfə studiyaya girəndə onlarda yəni müsbət bir aura yaranır. Həm maraqlı gəlir onlara ki, studiya, radio studiya, televiziya studiyası və yaxud da ki, bizim montaj otaqları onlara qəribə gəlir. Bir, daha doğrusu desəm, bir əl çatmaz bir otaq kimi, studiya kimi gəlir onlara. Amma sonra artıq studiyanın tanış olduqdan sonra, studiyanın içini gördükdən sonra biz onlara başa salırıq. Texniki qurğulardan necə istifadə eləmək lazımdır, onlara necə yanaşmaq lazımdır, hansı texniki avadanlığın funksiyası nədir onlara başa salınır. Sonra artıq tələbələr, marağı olan tələbələr və yaxud da ki, bizdə xüsusi fənlər var ki, həmin fənlə dərs keçən müəllimlər tələbələri bura cəlb edirlər, onlar artıq burada praktik fəaliyyətlə məşğul olurlar. Təşəkkür edirik sizə. Gördüyünüz kimi, normal televiziyalarda necədirsə sistem, Bakı Dövlət Universitetinin studiyasında da eyni proses gedir və qeyd eləyək ki, Bakı Dövlət Universitetinin studiyası daha öncələrdən də var idi, ancaq 2016-cı ildən etibarən demək olar ki, bütün maddi-texniki baza yenilənib və hazırda burada təhsil alan tələbələrin ixtiyarındadır.
Hazırda fakültəmizdə 4 kafedra mövcuddur. Onlar adları dəyişdirilibdir, yeniləşdirilibdir. Elə jurnalistika nəzəriyyəsi və təcrübəsi kafedrası uzun müddət bu adla davam edib və keçən il yeni media və kommunikasiya nəzəriyyəsi kafedrası adı ilə dəyişdirilib. Bundan başqa bizdə Milli Mətbuat Tarixi kafedrası, multimedia və elektron kommunikasiya kafedrası, bir də beynəlxalq jurnalistika və informasiya siyasəti kafedraları hazırda fəaliyyət göstərir. Elə bu dayandığımız otaq Füyuzat Media Mərkəzidir. Bu da profilinə uyğun olaraq əsasən Milli Mətbuat Tarixi kafedrasının fənlərinin tədrisində əsas etibarilə bu otaqdan istifadə olunur. Özünüz də gördüyünüz kimi burada eksponatlar var, mətbuat tarixi ilə bağlı kitablar var, dərgilər var, jurnallar var, elə Füyuzat jurnalı, İşıq jurnalı, düzdür bunlar müasir Füyuzat və İşıq jurnallardır. Amma o ənənəni yaşadırlar. Biz də çalışırıq ki, mətbuat tarixi ilə bağlı olan xüsusən seçmə fənləri, məsələn, Füyuzat jurnalistikası, Azərbaycan Xalq Cümhuriyyəti dövrünün jurnalistikası, sonra Azərbaycan jurnalistikasının tədqiqi məsələləri və digər bu səbkili fənləri imkan daxilində bu otaqda tədris edək ki, tələbələr həm bu xüsusi auradan bəhrələnə bilsinlər.